Son zamanlar ürək və qan damar xəstəlikləri üzrə ölüm sayında artım müşahidə olunur. Mövzuya dair araşdırmamız var. İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı təqdim edəcəyik dəyərli tamaşaçılarımız. Axşamınız xeyirli olsun. Günün yekun xəbər buraxılışını izləyirsiniz. Studiyada xəbər bələdçiniz Jalə Ədilovadır. Əvvəlcə buraxılışımızın xülasəsi ilə tanış olaq, daha sonra təfərrüatı ilə. İsrail kütləvi raket hücumlarına məruz qaldı. Benyamin Netanyahu Təhlükəsizlik Şurasının təcili iclasını keçirdi. Ürək tutmadan ölənlərin sayı niyə artar? Mütəxəssislər səbəbləri açıqladı. Kişilərə qarşı ayrı seçkilik. Bəzi restoranların qapıları niyə üzümüzə bağlıdır? İndi isə təfərrüatı ilə. Ermənistan etdiklərinin cavabını verəcək. Bunu rusiyalı politoloq Aleksandr Artomonov deyib. Ekspert artıq ölkəsinin İrəvanı qorumaqdan əl çəkməli olduğunu bildirib. Qeyd edib ki, bundan sonra Ermənistanın rusiyasız pis günlər başlayacaq. 2020-ci ildə Azərbaycanın qələbəsi ilə yekunlaşan Qarabağ müharibəsi bölgədəki geosiyasi mənzərəni dəyişdi. Uzun illər Rusiyanın qanadları altında gizlənən Ermənistanda anti-Rusiya siyasəti hökm sürməyə başladı. Rəsmi Moskva isə öz növbəsində siyasi orientasiyasını qərbə yönəldən Ermənistan üçün bundan sonra təhlükəsizlik yastığı olmayacağını açıqladı. Artıq rusiyalı ekspertlər də ermənilərə qolqanad gəlməkdən imtina ediblər. Tarixçilər və politoloqlar bu millətin gerçək simasını ifşa edir, işğalçılıq siyasəti ilə bağlı tarixi həqiqətləri etiraf edirlər. Bu dəfə hərbi müşahidəçi, Rusiya-Azərbaycan Ekspertlər Şurasının üzvü, politoloq Aleksandr Artamonov Ermənistanın saxtakarlıqlarından danışıb. İrəvan xanlığı 20-ci əsrin əvvəllərinə qədər mövcud olub. Əgər onlar yenə də İrəvan xanlığında yaşamaq istəyirlərsə, o zaman davam etsinlər. Ermənistan İrəvan xanlığının ərazisində yaradılıb və orada əvvəldən azərbaycanlılar yaşayıb. Əgər nə isə unudublarsa, mən sizə xatırladaram. Vardanyan da Xankəndidə ora-bura qaçanda Şuşadan 12 kilometr aralıda olduğunu və Şuşanın dominant yüksəklikdə olduğunu unutmuşdu. Əgər lazım olsaydı, həmin yüksəklikdən Vardanyanı məhv etmək heç də çətin olmazdı. Bunu ona görə deyirəm ki, Ermənistan kimi vəziyyəti anlamaqdan məhrub olan ölkələr bilsinlər ki, etdiklərinin cavabını ödəyəcək. Aleksandr Artamonov ermənilərin Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya sülhməramlılarının Qarabağdan çıxarılması tələbinə də münasibət bildirib. Qeyd edib ki, sülhməramlılar ərazidən çıxsa, ermənilərin pis günləri başlayacaq. Onlar deyirlər ki, sülhməramlılar niyə getmirlər? Gəlin əskərlərimizi yığışdıraq, ermənilərin ağılları başlarına gəlsin. Görək, sülhməramlılarımız gedəndə nə olacaq? Onlar illər öncə Xocalıda öldürdükləri uşaqları, qadınları xatırlayacaqlar. Azərbaycanlılar Xocalıda güllələnən qohumlarının, yaxınlarının meyitlərini Ağdama aparıb bastırırdılar. Erməni silahlılar isə Ağdama baskın edərək Xocalıda öldürdükləri insanların məzarlarını yerlə bir etdilər. Mən o ərazilərdə olmuşam, dağıdılmış qəbirləri gözümlə görmüşəm. Onlar hər şeyi məhv ediblər. Son ağaca qədər kəsiblər. Mən Ağdamda donuz nəcisi iyi verən məscid gördüm. Baxmayaraq ki, oranı azərbaycanlılar dəfələrlə təmizləyiblər, amma o qoxu hələ də qalıb. Rusiyalı politoloq onu da vurğulayıb ki, öz xəstələrini qoruyan yaxşı psixiatr rolunu oynamaqdan vaz keçməyin zamanı çatıb. Gəlin onlara özlərini göstərməyə şans verək. Ön sırada oturaq, görək bundan sonra nə olacaq. İsrailin baş naziri Benyamin Netanyahu Təhlükəsizlik Şurasının təcili iclasını keçirib. Səbəb isə ölkənin Livan ərazisindən raket zərbələrinə məruz qalmasıdır. Hücumlar nəticəsində ölənlər barədə məlumat olmasa da xəsarət alanların olduğu bildirilir. Livandan İsrailə kütləvi raket hücumu olub. Bu haqda İsrail Müdafiə Qüvvələri məlumat yayıb. Atılan 30-dan çox raketdən 15-i dəmir günbəz hava hücumundan müdafiə sistemi tərəfindən zərərsizləşdirilsə də, yaşayış yerlərinə düşən raketlər də var. Hücum nəticəsində azı 3 nəfərin yaralandığı bildirilir. Qeyd edək ki, hadisə ilə bağlı baş nazir Benyamin Netanyahu Təhlükəsizlik Şurasının təcili iclasını keçirib. Onun hərbi hissə komandirləri ilə məsləhətləşmələr apardığı deyilir.
Ölkənin Xarici İşlər Naziri Eli Cohen isə Twitter səhifəsindəki paylaşımında beynəlxalq ictimaiyyəti İsrailə qarşı hücumlara görə məsuliyyət daşıyanlara qarşı açıq bəyanat verməyə çağırıb. Heç kim bizi sınamasın, ölkəmizi, xalqımızı müdafiə etmək üçün bütün lazımi tədbirləri görəcəyik deyə nazir qeyd edib. Buraxılışımız davam edir. Salyanda ailə faciəsi baş verib. 14 yaşlı oğlan yaşadığı evdən özünü asıb. Digər ürək ağrıdan məqam isə mərhumun əmisinin də ötən il eyni üsulla canına qəsd etməsidir. 20 dəqiqə vaxt çəkib. Bizim çölə deyib qayıtmağım. Gül kimi uşaq qoymuşam bura. Getdim, gəldim. Allah şeytanın əhlət eləsin. İndir boy uşaq idi, öz ölən oğlum oxuyur uzunluqda. Onun bir müəllimi var, Pərvanə müəllim. Bu gün uşaqları yığıb başına, dərs geçməyiblər. Ağlaşaqlaşam sevə qayıdım. Salyanın Qızılağac kənd sakini, 8-ci sinif şagirdi Cavadzadə Mirələm Niyamətdin oğlu intihar edib. Yeniyetmə özünü təsərrüfat tikilisinin tavanından asıb. Gözlənilməz bir hadisə. Allah hamd olsun. Fəaliyyətlərlə bunları saxlamıram. Zülümlə hamd olsun. Allah şahiddir. Qıblar da məktəbdən gəlib burada iki qardaş oynayırdılar. Qıblar burada oynayıb. Oynayıb. Sonra da nə olub, nə tər olub. Gedib ördün özünü orada asıb. Heyvan qaranın damıdır. Hatta çələşləmsini yığmışam bura. Cipdi kəndir. Damısını yığılıb qalıb burada. Fides kəndirdə. Götürüb buradan asıb özünü. Oxuyan uşaq idi. Oxuyacaq idi inşallah. Mən o adımcə balam səhər fəaliyyətlərlə olsa oxuduracam. Sənə sahib eləyəcəm. Anası görmüşdü. Anası elə bir bizi çağırıb, sözlədi, gəlinlər deyir ki, yox, bizdə yoxdur. Elə gəlmişdi ama görüb bu, asıb. Vay, mürməz, qışqırma, mən də körpələrim almışam ya. Millət tökülmüşdü. O cirək uşaq idi. Dedim ki, Miri iş var, padarlar burada, geçsiz. Babda, babu, nənə gedək. Bab pört qanı yığardı, satardı, deyirdi, atama kömək eləm. Atama kömək eləm, anama kömək eləm. Çox qəşəng uşaq idi, tərbiyəli uşaq idi. Heç bir uşaqların içərisində ya müəllimlərlə, ya fikirlə pis münasibətdə olmayıb uşaq. Futbola da həvəsi var idi. Elə məktəbimizdə gördüm, mələ qalır dərsdən sonra da iştirak edirdi, oynayırdı özü üçün. Bizim sinif yoldaşımız idi, çox yaxşı uşaq idi. Dərslərində də yaxşı, mehriban idi. Hər uşaqlarla çox yaxşı oynayırdı və çox yaxşı münasibət qururdu. Onun vəfatı bizə də ağır oldu. Qeyd edək ki, Mirələm Cavadzadə ailədə iki övladdan biri olub. Yeniyetmənin əmisi də keçən il intihar edib. 14 yaşlı Mirələm Cavadzadənin intiharı ilə bağlı Salyan rayon prokurorluğunda müvafiq maddələrlə cinayət işinə başlanılıb. Hər zaman deyirik, küçə itlərindən ehtiyatlı olun, xüsusən az yaşlıları gözdən qoymayın. Ani nəzarətsizlik arz olunmaz hallara gətirib çıxara bilər ki, belə bir hadisə Astarada baş verib. İt 4 yaşlı qız uşağının üz nahiyəsinə dişləyib. Astaranın Toradi kəndində 4 yaşlı qızı it dişləyib. Ayan Hüseynzadə həyətdə oynayarkən küçə itdə həyətə girib və uşağa hücum çəkib. Səsə uşağın anası köməyə gəlib. Evdən bir balaca aralı idim. Bir də gördüm evdən qışqırı səsi gəldi, it tutdu, nə bilim. Gəldim, qaça-qaça gəldim bu həyətə. Daxil oldum, bir də gördüm ki, uşağın sifəti tamamilə qan içindədir. İt qapıbdır, belə üst dudağını cırıbdır. Sonra üz nahiyəsindən buradan iki dənə tamamilə içəri cırılmış şəkil. Ağzını açanda tamamilə yəni çöldən içəri görsənirdi. Sonra ağzının nahiyəsindən hamısı tikişlər qoyulubdur. Təcili yardım şöbəsinə üz nahiyəsinin kəsilib didilmiş diaqnozu ilə daxil olmuşdu. Xəstə birincili cərrahi işlənildi. Ambulator müalicəsi üçün evə buraxıldı. Xəstənin vəziyyəti orta ağırlıqdadır. Müalicəsi davam olunur. Qeyd edək ki, Lənkəran rayon mərkəzi xəstəxanasına gün ərzində 3-4, bəzən də 6-7 it dişləməsindən görə müraciətlər olunur. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına əsasən, ürək damar xəstəlikləri dünyada ölümlə nəticələnən xəstəliklər arasında birinci yerdədir. Elə ölkəmizdə də çox təəssüflər olsun ki, bu tendensiya müşahidə edilir. Maraqlıdır, son zamanlar ürəklə bağlı şikayətlərin artmasının səbəbi nədir? Mövzunu araşdırmışıq, birlikdə izləyək.
Son zamanlar ölümle nəticələnən xəstəliklər içərisində ürək və qan damar xəstəlikləri üstünlüyü təşkil edir. Ani ölümlərə misal olaraq, məşhurların vəfatını nümunə göstərmək olar. Statistikaya görə dünyada, o cümlədən Azərbaycanda ölüm hallarına görə ürəyin işemik xəstəlikləri birinci yerdədir. Kardiyoloq Muxtar Müseyevov bunun bir neçə səbəbi olduğunu bildirir. Bunun bir çox səbəbləri var. Birinci səbəbləri ondan ibarətdir ki, gənclər arasında zərəri vərdişlərin kifayət qədər yayılması faktoru çox önəmlidir. Xüsusən də siqaretin daha erkən yaşda başlanılması, bundan əlavə elektron siqaret dediyimiz qəlyan nargilə bunların rolu var. İkinci faktorlardan biri təbii ki irsiyyətdir, genetikdir. Ona görə də biz həmişə genetik irsiyyəti olan xəstələrə əvvəllər belə idi ki 40 yaş deyirdik, indi artıq 35 yaşından sonra mütəmadi heç bir risk faktoru olmasa belə kontrol müayinədə olmasını tövsiyə edirik. İkincisi əlbəttə ki, əsas faktorlardan biri də son dövrlər istəyər sosial problemlər olsun, istəyər gündəlik həyat tərzimiz çox streslidir. Əlbəttə ki, stresin sinir sisteminin bütün xəstəliklərinin təməlində rolu danılmazdır. Eyni qaydada ürək-damar xəstəliklərində də rolu yüksəkdir. Kardiyoloqlar ürək tutmanın stres və psixoloji travmalarla bağlı olduğunu deyirlər. Bəs görəsən, psixoloqlar bu barədə nə düşünür? Son illərdə baş vermiş pandemiyadan sonraki dövrlər, insanların həyatına ciddi dəyişikliklərin baş verməsi, uzun müddətli kədərin yaşanması ola bilər, uzun müddətli depresiv halların yaşanması ola bilər və yaxud psixoloji səbəb olaraq uzun müddətli qorxuların yaşanması, gərgin situasiyalarda uzun müddət qalmalar, bunlar kardioloji problemlərin yaranmasına gətirib çıxardır. Kardioloqun gənclərə tövsiyəsi də var. Bizim gənclərimizin təbii ki, hamısını qeyd eləmək olmaz, amma çoxluğunun az hərəkət etmək, yəni dinamikası çox aşağıdır, daha çox oturaq həyat tərzi yaşayırıq. Ona görə də bütün bunları toplayanda ürək-damar xəstəlikləri çox cavanlaşır. Göründüyü kimi, ürək-damar xəstəliklərində də əsas səbəb qeyri-sağlam həyat tərzi, yanlış qidalanmadır. Odur ki, həyatımızda nizam-intizam yaratmalıyıq ki, bu nizamsızlıq ömrümüzə qayçı çalmasın. Adətən, qadınlar özlərinə qarşı kişilərə nisbətən ayrı seçkiliyin olduğunu iddia edirlər. Lakin sıradakı sujetimizdə gender bərabərliyi pozulan qadınlar deyil, məhz kişilərdir. Paytaxtda elə restoranlar var ki, ora kişilərin gəlməsi qadağandır. Bakıda bəzi ailəvi restoranlarda bəylər yalnız yanlarında xanım olarsa əyləşməyə icazə verilir. Əks halda isə buraxılmırlar restoranın içinə. Əgər xanımlar tək gələrsə icazə var, bəylərə isə yox. Bəs bu, istehlakçı hüquqlarının pozulmasıdır ya yox? Bax, bunu araşdıracaq. Alo, hər vaxtınız xeyir xanım. Sabah üçün rezervasiyaya görə narahat edirəm. Sizdə yalnız ailəvidir yoxsa yəni normalda gələ bilirik? Normal gələ bilirsin, amma xanımsın icazə yoxdur. Hə, yalnız xanımla olmalıyıq da. Niyə belə? Yəni, birinci dəfə rastlaşıram. Yəni, qaydalar elədir, xanımsın girişə icazə yoxdur. Təsir. Yəni, üç nəfər oğlan dost gəlsək, girə bilməyirik? Hayır. Maraqlıdır. Niyə? Yəni, qayda kim qoyur belə qaydanı? Yəni, direkt tərəfindən qorulur. Bəs üç xanım gəlsə tək, yəni belə deyim də, onlar buraxılır? Bəli. Aydındır, təşəkkür edirəm, sağ olun. Buyurun. Məsələ ilə bağlı Azad İstihlakçılar Birliyinin də fikrini soruşduq. İstehlakçıların əlbəttə seçim hüququ var. Qanunda bu yazılı istehlakçıların hüquqları müdafiəsi haqqında qanunda hər bir istehlakçı istədiyi yerdən öz seçiminə uyğun olaraq mal alıb xidmətdən istifadə etmək hüququna malikdir. Düşünürəm ki, bu istehlakçı hüquqlarının pozulması kimi xarakterizə oluna bilər. Lakin təəssüflər olsun ki, marketlər, restoranlar üçün Nazirə Kabinetinin heç bir mükəmməl qaydaları yoxdur. Olan qaydalar çox primitivdir. Bu kimi məsələlər həmin qaydalarda öz əksini tapmalıdır və mütləq dövlətin buna dair müəyyən sənəd olmalıdır. Düşünürəm ki, bu kimi hallar ölkədə turizmin inkişafına ciddi zərbə endirir. Bəzənsə bu cür məsələlər yersiz söz-söhbətə səbəb olur. Belə, yəqin bu cür restoranlar istəyirlər ki, biz hər yerə öz xanımlarımızla gedək. Hər halda qadınlar baş tacımızdır.
Belə dəyəri tamaşaçılarımız, bugün olan xəbərlərin sonuncu buraxılışını təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı xidmətinizdədir. Növbəti xəbər buraxılışlarında yenidən görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.